Bəhrəm Bağırzadə mənim dostumdur. Çox vətənpərvər və kallaretli bir insandır. Məs Bakı kallareti ilə formalaşıb. Mən də onun dostları sıyasındayam və özü də sır kətçiyəm. Deyərdim ki, onun dostlarının bəlkə 99.9% elə rayondan çıxmış adamlardır. Bu sözləri əməkdar incəsənət xadimi tanınmış şair Baba Vəziroğlu deyib. O qeyd edib ki, Bəhrəm Bağırzadənin dediklərini bir az o kontekstdən çıxarddılar. Mən də onun dediyi fikirlərə qoşuluram. Düşünürəm ki, həqiqətən Bakıya adaptasiya olunmaq üçün bir müddət lazımdır. Mən 17 yaşından Bakıdayam. Hələ indinin özündə, yəni 50 ildən sonra özümü yavaş-yavaş şəhəri hiss etməyə başlayıram. Amma görürəm ki, bəzi yerlərdə bu kəndçilik qalır. Nə yaxşı ki də qalır. Özümü şəhərdə doğulan bir insan kimi göstərim, o alınmaz. Alınsa da riyakarlıq olar. Burada nə var ki, insanlar da bitkilər kimidir öz doğulduğun torpağın havasını udur, suyunu içir və formalaşır. Hazırda şəhərə axın lap çoxdur. Hərdən olur ki, restoranda oturanda görürsən ki, çığırırlar, bağırırlar. Məişət söhbətlərini hamıya eşitdirmək istəyirsən. Bu da yerinə düşməyin hərəkətidir.